Tərtərdə təşkil olunmuş bu cür qətləma bir insanın belə sanki millət beləcə gözünü yumub getməlidir ki, bu hadisələr belə olsun, belə davam eləsin. Tərtər cinayətini törədən birbaşa Rusiya dövlətidir. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Azərbaycan Milli Demokrat Partiyasının sədri Qələndər Muxtarlı deyib. Partiya sədri Rusiyanın bu hadisələri törətməklə millətin qüdrətini qırmaq, dövləti isə özündən daha aslı vəziyyətə salmaq məqsədinin olduğunu bildirib. İyun ayının 15-də yəni Polad Həşimov başqa bir təyinat almalı idi, Bakıya gəlməli idi, anası ilə olan danışıqlarında bu barədə deyibdir. Amma 14-ü şəhid edilir. Və buna bir aydınlıq gətirilmir. Dövlətin bir araşdırması yoxdur. Bu qədər ittihamlar səslənir, Tərtər hadisələrinə dövlətin başında olan adamlar cavab vermir. Və verilən cavab bundan ibarətdir ki, ən qəribəsi, ən dəhşət odur ki, sanki Polad Həşimovun ölümündə heç ermənilər də günahkar deyil. Sanki bu erməni də bunu eləməyib. Və millət də danışmalı deyil. Millət bu hadisələrə münasibət bildirməli deyil. Heç kəs bu hadisələr haqqında danışmamalıdır. Tərtərdə təşkil olunmuş bu cür qətləma bir insanın belə sanki millət beləcə gözünü yumub getməlidir ki, bu hadisələr belə olsun, belə davam eləsin. Bu hadisələri törədən mən deyirəm şəxsən, bir mənalı şəkildə deyirəm. Bu hadisələrin təşkilatçısı, ssenari rəhbəri birbaşa Rusiya dövlətidir. Rusiya bunu eləyib. Rusiya bu millətin qüdrət mənbəyini qırmaq istəyir. Rusiya burada daha belə buna sadiq olan bir dövlət qurmaq istəyir. Və Rusiyanın burada başlıca niyyəti ondan ibarətdir ki, Rusiya bunu gizlətməyə cəhd edir siyasi rəhbərlik bəzən, amma politoloqları, onun danışan dilləri, uzantıları açıq şəkildə bəyan edirlər ki, Belarusiya ilə Rusiya arasında olan ittifaqa bənzər bir ittifaq qurulacaqdır. Bu ittifaqa da Azərbaycan daxil olacaqdır. Yəni Azərbaycan da bu ittifaqın tərkibində olacaqdır. O cümlədən digər Sovet post-Sovet məkanına daxil olan respublikalar. Bax buna hazırlıqdan gedir söhbət. Ona görə bu ölkədə bilmirlər ki, bunun arxasında Rusiya durduğundan yana Rusiyanın budakı nümayəndəsi imkan verməyəcəkdir burada hər hansı hadisənin barəsində danışmağa. Bəyəm Şəkidəki hakim səhmi deyib o fikri. Şəkidə bilirsiniz, hakim açıq şəkildə etiraf edib ki, siz Valdaniyə dediyi cavabdır ki, siz deyirsiniz ki, biz hər şey açıq danışaq ki, dövlət arasında müharibə çıxsın. Kimin törədildiyini işarə edir? Güya hakimlər, güya prokurorlar bunları bilmirmi? Büyün istintaq aparanlar bunun Rusiya etdiyini bilmirlərmi? Rusiyanın budakı Azərbaycan ordusunu başdan ayağa tutmuş adamları olduğunu bilmirmi ki? Qaldı bir mühüm məsələ var, Rüfət bəy. Samayananın bu şəkildə tam irəli sürməsinə bilirsinizmi səbəb olan amillər nədir? Mən sizə deyim. Polad Həşimov bütün hərbi xidmətini Murovda ən çətin düşərgələrdə keçirən adam idi. O korrupsiya bulaşmış kabinet generalı deyil. O döyüşən bir general idi və onun qısa bir o 45 yaşlı ömründə geridə qoyduğu bir mühüm bir status var. O status odur ki, bu əsl xalqın generalı idi. Əsl ordunun yanında olan bir general idi və aradan götürülməsi kimi faktor səslənir, fikirlər deyilir. Ana da bu şəkildə buna reaksiya verir ki, niyə cavab vermisiniz? Niyə bu məsələlərə münasibət bildirilmir? Niyə danışılmır bu məsələlərdən? Bəyəm bu qədər adamın işkəncələrə və özə o qədər deyil, 11 zəd adam deyil. Kifayət qədər çox da öldürlər. Açılacaqdır bunlar. Hamını təhdid edib susturublar. Bugün də o təhdid davam edir. Bugün də ifadə verilən, yəni ifadələr təsnifləndirilib. Sən bu cür danışacaqsan, radikallarla bu şəkildə edilir, başqa dövlət orqanları onlara təzik göstərir ki, ağıllı apar özünü, aradan götürəcəyik, ölümlə təhdid edilmə faktları var, heç bir hadisəyə münasibət bildirilmir. Necə işkəncələr zamanıdır, həmən proses eyni şəkildə davam edir. Bunu bir dövlətin siyasi hakimiyyətinin rəhbəri iradəsi ilə baş verən hadisə deyil. Bu daha böyük məsələdir və bu məsələni də mən konkret ünvanın da adını da çəkirəm, bu Rusiya dövlətidir. Bu Rusiyanın buradakı cinayətkar şəbəkəsidir. Bu şəbəkə Azərbaycan dövlətinə, Azərbaycan xalqının nəfəs almaq imkanı vermir və xalqa qarşı bu qədər düşmən münasibətlərin fövqündə dururlar. Bax, məsələ bundan.